Bütün kadınların vazgeçilmez vasitası olan kosmetikanın tarixi çok qədimdir. Hayatımızın ayrılmaz hissesine çevrilen bu vasiteler iller keçsə də daha da təkmilləşerek inkişaf edir. Не буду показывать процесс макияжа. Покажу вам лучше мишку. Sosial şəbəkələrdə böyük maraqla qarşılanan bu video qısa zaman içərisində milyonların diqqətini çəkib. Rusiyanın Sankt-Peterburq şəhərində yaşayan peşəkar vizajist Anna İzmailova hazırladığı qısa video çarxda makyaj vasitəsilə əsl sənət nümayiş etdirir. Bir dəqiqə ərzində müxtəlif obrazlar təqdim edən vizajist indi dünyanın ən məşhur video bloggerlərindən biridir.